bütün məsumlar xəbər veriblər bu günləri. Və bu günləri üçün matəm saxlamağı tövsiyə ediblər. Bu matəm nə olan şeydir? Onu da deyim inşallah. Tamamlayım birinci söhbətimi. O matəm budur ki, bizə deyirlər ki, matəm saxla, yaz saxla. Buradan məqsəd gecə gündüz bizi ağlatmaq deyil məsələ. Bilirsiniz necədir? Dünya zaten rəngarəngdir. Rəng sözü fars sözüdür. Yəni hilə deməkdir. Niyə rəng hilə mənasındadır? Çünki rəng insanın başını qatar. Rəng insanı məşğul eləyər. Amma Allah Teala deyir ki, mən ki bu təbiəti yaratmışam, mən bu dünyanı yaratmışam. Bu gözəlliklərə baxın, əylənməyin, ha, əylənmək üçün yox, məni xatırlayın. Bu rəngarəngliyi mən təfəkkür üçün, düşüncə üçün yaradmışam. Ondan əyləncə kimi istifadə eləmiyorum. Aldanıb dünyanın rənginə, iləsinə, zikri unutmayın, Allahı unutmayın. Baxıb təbiyyətin. Min neymətinə, insan nəfəsinin şeyriyyətinə, dağlardan tökülən şəffaf sulara, dalğın xəyallara, saf duyğulara, insan qayğısına, qəmə möhnətə, şərəfə, izzətə, işə, hörmətə, min bir xatirənin zirli səsinə, keçən tarixlərin faciəsinə, bütün bunlara baxa-baxa məni yadda, məni yadda saxla, məni düşün, məni an, məni zikr elə. Yoxsa ki, İndi bu rəngarənglik zaten insanı aldadan bir şeydir, zikirdən uzaqlaşdıran, üstəlik də buna qatıblar bir əyləncə. Cəmat heç başını qaldırıb təbiyyətin seyrinə dalmır. Hələ giriblər telefonun səsində. Başını qaldırsa dağa şəlaləyə zədə baxa bilər. Ona bu şeydə baxır, telefonda baxır. Sonra bu başı o qaldırsa, onda sonunda var da davşəl aləm. İndi girmirsən bunun içinə, bu virtual aləmin, ancaq burada özünü xoşbəxt edirsən, başın qarışıb əyləncəyə. Matəm ən azından insanı əyləncədən ayırır. Heç olmasa, heç olmasa İmam Hüseynə hürmət edərsən, bu hikayi belə bu şəm, ən azından şəm musiqilərə qulaq asmazsın. Matəm olan evlərdə görürsünüz güzgülərin üstünə ağ sərdirlər, qələ sərdirlər, güzgünün hətta. Nə bilim, servantın üstünə falan, görmüşsünüz böyle şeyləri. Yəni bu nə deməkdir? Yəni mən matəmdəyəm, güzgün mənim vaxtımı alıb mənə eyləndirməsin. Və İmam Hüseyn matəmindən məqsəd ağlamaq deyil, düşünməkdir, təfəkkür eləməkdir. Ona görədir. Matəm onun hələ bir tərəfidir. İnşallah ikinci söhbətimizdə onun digər tərəflərindən danışarım. Bismillahirrahmanirrahim.